Vaxtınız xeyirli, uğurlu olsun, əziz, dəyərli, daimi Xəzər televiziyasının izləyiciləri, o cümlədən Mətbəxin ağasının izləyiciləri. Yeteli Mekanın ən datlı, ən ləzzətli, ən maraqlı mətbəx verilişi yenə də sizinlə də bugün burada nələr olacaq? Bugün burada bambaşqa bir enerji var və buradakı o pozitiv enerjini biz tamamlığıyla 100% deyil, 100% heç zaman heç olmaz, amma burada 100% olacaq. O 100% pozitiv enerjini biz sizə ötürəcəyik. Odur ki, əhvalınızı siz də kök tutacaqsınız. Və bugün qonağımız kim olacaq? Qonağımız onun bugün özəl günüdür. O özü də özəl insandır. O elə bir gözəl insandır, o elə bir sadə qəlbli insandır ki, o insan üçün sözün əsl mənasında hər zaman hər bir şey etməyə, hər bir şey görməyə hazır olarsan, qəlbi təmiz, saf bir insandır. O kimdir? Birazdan deyəcəm, bugün masam rəngarəngdir. Bugün masamda fərqli ləzzətlər var. Turş da var, acı da var, şirin də var. Və bütün bu dadları cəmləyərək mən möhtəşəm bir salat hazırlayacağım. Quzu salatı hazırlayacağım. Bu salat özəl salatdır. Bu salatdan heç vaxt, heç yerdə, heç kəs hazırlamayıb. Heç bir restoranda da bu salatdan görməmişsiniz. Bu salat özəl olacaq. Və bu salata nə ad qoyulacaq, bunu qonağımız özü qərar verər. Xoşuna gələr, yaxşı bir ad verər. Xoşuna gəlməz, elə bu birinci-axırıncı dəfə olar ki, bu salat da burada hazırlanmış olar. Amma bu salatın içində nələr var? Quzu ətini duzlayıb, yağlayıb, göndərmişəm sobaya pergament kağızının içərisində. Onu orada qəşən-qəşən qızardacam. Biraz xırçıltılı, pergamentə tam onu bükmüşəm ki, şirəli formada qızarsın. Həm xırçıltılı olsun, həm də şirəli olsun. Daha sonra onu qəşən doğrayıb salatın üstündə servis edəcəm. O salat ki, onun tərkibində kahı olacaq, onun tərkibində cəfəri, reyhan, rukola, limon şirəsi, zeytun yağı, qarğıdalı dənələri, duzlu xiyar. Hə, burada redaktorumuz deyir, o dadına o necə uyğunlaşacaq, baxarsınız dadına. Ərik. Əri yox, özür istəyəm, qaysi. Qaysi ilə əriyi çox vaxt səhv salırlar. Bu qaysıdır, əri isə sarı olur, biraz iri olur. Daha sonra burada gilas var, alça var, biberlər var, pomidor, xiyar, duz istiyor. Duz demişkən, səhnədə bir duz da var. Mən təxminən 2008-ci ildən bu yana onu toylarda görürüm. 2008-dən bu yana da onun olduğu toylar dəhşət. Belə çox gözəl, möhtəşəm və o qədər enerji dolu keçir ki. Çünki orada o məclisi Kerim Abbasov, sevilən müğənnimiz aparır və Kerim bugün bizim qonağımızdır. Zaman olsa çağır, harda olsam gələrəm. Bəxtimə qar-qar yağır, mən sən itirsəm şaxtadan ölərəm. Aldadırsan görsəm də, yalan bədlər versəm də. Oyuncağınam sənin, bunu bilsəm də, bilsəm də. Başqa şey deyil Dərimi sevənlər bilin Mənimki bir eyləncə deyil Bir eyləncə deyil Bir eyləncə deyil Bir eyləncə deyil Tanrıdan budur arzum Gözlərin heç zaman yaşla dalmasın Xoşbaxt yazılsın yazın Mənim tək cavabsız sevgi qismətin olmasın Ümidimi heç etsən də Məni öylə keçirsən də Oyuncağına
sevirsen şahtadan emeğe ver. Sevirem seni yeniden, sevirem seni. Bak hele nece varsan salla bu cüre. Bağlayıp bu gözlerimi yaşayan canım kör kimi yalanladığını göre göre. Sen öhtar can bunu bil. Benimki sevgidir başka şey. Hoş gördük. Hoş gün ve görev. Hoş gelmişsiniz. Canımsan, var olasan. Əslində çox sevindim. Sənin bir verişə gəlmə. Bir məmniyyət. Sənin adın gələndə. Çünki biz Akərimin verişi deyirəm ki, hə, istəyirəm. Onun verişini istəyirəm. Bax, və bu günümü, bu gözəl günümdə, özəl günümdə. Aha, özəl gündə. Bəli, səninlə bir yerdə paylaşmaq mənim xoşuma gəldi. Bu gün çox sevdiyimiz, çox hörmət etdiyimiz, hər zaman bütün məclisdə canfəşanlığı yaradan, o səmimi şounu göstərən və təbii şounu göstərən Kərim Abazan doğum günüdür. Canımsan, təşəkkürümü bildirirəm və bu doğum günümü camaat evində qonaqlarla keçirdim. Mən də gəlmişim səni bir yerə. Bu qədər doğmalıq üçün. Sağ olun, əzizim. Bu qədər əslində sağ olsun bütün kanallarımız dəvətlərinə görə, amma nədənsə düz bir həftə bundan qabaq Pələng dostumuz zəng eləyəndi ki, Kərim, şeyin verişinə, bəs Kərim verişinə ayın 7-si. Bayalı 7-si mənə qədər verişə deyirlər ki, gəl bizdə keçir, bizdə elə. Dedim, yox, Ali Kərimə istəyirəm, ona istəyirəm, ona istəyirəm. Ona görə gəldim sənə, nə yaxşı ki gəlmişəm. Belə hörmət üçün, belə dəyər üçün təşəkkürlər. Yox, o hörmət sənə görə deyir, sənin özəlliyindən irəli gəlir. Səmiyyətindən irəli gəlir, ona görə bugün səninlə deyirdi. Təşəkkürlər. Və çox sağ olun ki, da bir yerdəyim. Və biz bugün Xəzər ailəsi olaraq Kərim bəy üçün qəşəng bir tort da hazırlatmışıq. Bəli, buyurun. Bir dənə happy birthday verin də oradan. Bəh, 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 bax, belə bir gözəl tort sizin üçün hazırlatdıq. Və bütün Xəzər Media Mərkəzi adından sizi ürəkdən təbrik edirik. Təşəkkür edirəm. Sizə can sağlığı, xoşbəxtliyi və hər zaman bax belə gənc görünməyə arzu edirik. Can. Əməkdaşlarımız deyir ki, bilmirsən, ağa, neçə yaxşı olur? Mən də valla, mən bildiyim qədərlə 40 olmalıdır sənə. Ya, biraz çoxdur. Çoxdur. 43 yaşım tamam olur. Bütün Xəzər kollektivinə dərin təşəkkürümü bildirirəm. Hörmətinizə görə, bu gözəl şirniyyata görə. Allah sizi qorusun. Xəzər kollektivi mənə ömür boyu doğma bir kollektiv olub. Həmişə hörmətimi, izzətimi saxlayan bir kollektiv olub. Yaxşı ki, varsınız. Sizi sevirik. Sevirik ki, siz bizi sevirsiniz. Murad Dadaşovu tanıdığım gündən bu yana yalnız hörmət görmüşəm, izzət görmüşəm, sevgi görmüşəm. Və bu sevgiyə görə də, bu hörmətə görə də öpürəm sizi Xəzər kollektivi. Yaxşı ki varsınız. Doğum günüm mübarək. Biraz da dayısım oturub kövrələcəm. Mən bilmirəm niyə öz ad günlərim günü kövrək olurum. Abi bilmirəm. Ad günü hər bir insan üçün bir imtihan günüdür sanki. Hə. Bu imtihan günü Kərim bəy üçün necədir? Bu barədə danışacaq. Amma bu tortu kəsmək vaxtıdır. Bu tortu kəsmək zamanıdır. Aha, bu formada. Bunun üçün bax belə saxlayaq. Aha, buyurun. Və tortu kəsəlimə alın. Nə olar, gəl mənə kəm elə də. O şirinlik. Bu sizin xoş. Yox, yox, bilirəm, amma bunun düzünü sən bilirsən. Yaxşı, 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 yaxşı. Bismillah. Bəh, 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 bəh. Ən gözəl. Bunun dadına da baxmaq lazımdır. Çünki biz sizin üçün özəl bir tort hazırlatmışıq. Can, təşəkkürümü bildirəm. Bütün elə bir tortdur ki bu, Kərim bəy. Bunu mütləq və mütləq dadına baxıb fikirlərinizi bildirməlisiniz. Bu, xüsusi bir tortdur sizin üçün hazırlandı. Can, təşəkkürlər. Pələng aləmi qatıb da bir-birinə də. Sağ ol, ay pələng. Özüm də kremdən çox götürmürəm. Bismillah. Buyurun. Bravo! Əhsən, əhsən, əhsən. Ad gününüz mübarək. Allah can sağlıq etsin. Çayınız da oradadır. Buyurun, əşək bir çaydan danış edin. Mən də o tortdan kəsim sizin üçün orada servis edəcəm. Bəli, və bugün 404-31-10 əlaqə nömrəmizdir. Zəng edin, ürəyinizdən keçən o xoş sözləri, ürəyinizdən keçən arzuları, ürəyinizdən keçən o
ən xoş diləkləri, istəkləri məhz Kərim bəyə vurğulaya bilərsiniz, ünvanlaya bilərsiniz. Bundan əlavə bizim sualımız da olacaq sizin üçün. Sualımız əsasında isə 10 manatdan 100 manata qədər məbləğ qazana bilərsiniz. Nə gözəl, yəni də sən bu verişində ancaq pul paylaşsan da. Qazandırmaq. Bəli, bizim işimiz yalnız və yalnız qazandırmaqdır. Və dünəndən qalan, biraz da bayatlaşan bir sualımız var. Bu sualımız belə idi ki, Margarita Pizza kimin şərəfinə hazırlanıb? Nə üçün hazırlanıb? Bu ad haradan gəlib buna? Çox sadə bir sual vermişəm və 4-4-31-10-a zəng edərək siz də istədiyiniz o məbləği qazana bilərsiniz. Doğum günü hər bir insan üçün imtihan günüdür dedim. Bu imtihan günündə Kərim öz-özünə necə imtihan verir? Bu il ərzində, son bir il ərzində nələri etdi, nələri yanlış etdi, nələri düz etdi, nələr onun üçün daha yaxşı, daha uğurlu oldu, nələrin davamını gətirməli idi? Bu il sözün açığı mənim üçün, belə deyim də, 2022-nin, deyərdim ki, oktyabr ayında, ümumiyyətlə 2022 mənim çox gözəl il oldu. 2023 də çox gözəl başlayıb, əlhəmdülillah. Çox razıyam. Oturmuşam, düşünürəm, nələri düz eləməmişəmsə, onları hamısı repertuardan çıxartmışam. Düz yaşamaq lazımdır. Düz eləmədiyim hərəkətlərim hamısını çıxartmışam. Yeni mahnılarım uğuruna sevinirəm. Çəkdirdiyim hər bir klipimə, əziyyət çəkdiyim musiqilərimə bəhrəsini görəndə çox sevinirəm. Çox sevinirəm ki, bu dünyada varam. Həmişə bu ömrümü yaşadım sənətkar olmaq üçün yox. Yaxşı insan olmaq üçün yaşadım. Sənətkar olum, bu fikir olmadı məndə ki, mən sənətkar olmalıyam, mən bu olmalıyam, olmam. Yox, mən həmişə yaşadım ki, mən gözəl insan olmalıyam. Mən çox yaxşı insan olmalıyam. Həqiqətən də. Mən bu divizlə yaşayan bir insan oldum. Və çox sevinirəm ki, Allah mən bu dünyaya doğrudan da çox gözəl bir insan kimi xəlq edir. Xasiyyət. İnsanlarla davranış, mehribançılıq. Hə, ona görə sevinirəm ki, gözəl insanam. Mən özüm bunu özüm belə görürəm. Qırağda necə görürlər bilmirəm. Deyib gülənəm, pozitivəm. İnsanları sevməyi bacarıram. Sevən insanı, məni sevən insanı 5 qat artıq sevirəm. Görürsən ki, mərdə mazar görəndə... O da olmalıdır. Olmalıdır, onsuz da mümkün deyil. Biraz üzülürəm və çəkilirəm qırağa. Düzdür, ona pisliyə eləmirəm. Amma çəkilirəm qırağa, diyanıram. Zamana bıraxıram. Amma o pis insan təzən dönür, gəlir, yəni mənə yaxın. Yəni gəlir, səhvini başa düşür, yəni yaxınlarına gəlir. Amma mən elə gəlir ki, sizin ətrafınızda bugün sizə layiq olacağı insanlar çoxluq təşkil edir. Hə. Çünki bugün baxıram, ətrafınızda elə insanlar var ki, doğrudan da sadə insanlardır, doğrudan da ürəyi təmiz insanlardır. Amma bugün Kərim Abbasovun olmasında, Kərim Abbasov olaraq tanınmasında daha çox kimin əməyə keçdi? Kim daha çox sizin üçün zəhmət çəkdi? Kimə bugün Kərim Abbasov, mən ona minnətdaram, hər zaman mənim yanımda oldu. Yaxşısında da, yamanında da, düzündə də, enişində də, yoxşusunda da, hər zaman mənim yanımda oldu. Bu kim oldu? Varmı belə insan? Yoxsa sadəcə öz ruh aləmindəki Kərim idi deyəcək? Cavabı birazdan işləyəcək. Biz zəngimiz var, zəngimizi alaq sonra. Alo! Alo, salam, ağa Kərim usta. Əleyküm salam, İrada xanım, necəsiz? Çox sağ olun, siz necəsiz? Təşəkkürlər. Kərim bəy də salamlayıram, az gündə təbrik edirəm. Təşəkkürüm bildirəm, çox sağ olun. Bu ay bizim üçün də çox gözəl aydı. Ailəmizin üç üzvünün ad günüdür. Biri 6-sı, 21-i. Biri mənim, 6-sı oğlumun, böyük oğlumun. 21-i də balaca oğlumun. Hamısı əkizlər bir üçün, maşallah. Hər birinizi təbrik edirik, İrada xanım, hər birinizi təbrik edirik. Bu ayda, ümumiyyətlə, əkizlər bürcündə çox vaxtı deyirlər ki, əkizlər olanlar, əkizlər hallarda biraz düşüncələri, fikirləri dəyişkən olurlar. Amma mənim qarşıma çıxan əkizlərin əksəriyyəti, həmişə hamısı, bax, belə olublar. Sadə, səmimi, mehriban, pozitiv. Yəni ki, siz də beləsiniz, İrada xanım. Doğrudur, düzdür, ağa kəlmişdə. Mənim ad günümü bütün dünyada hamı qeyd edir. Uşaqları müdafiə etdiyin də olmuşam anadan. Bəli. Ona görə də həm hər il 1 iyunda mən də uşaq oluram. İrada xanım, indi verdiyim sual. Margarita Pizza nə üçün belə adlanıb?
Kraliçanın şərəfinə. Şahzadənin şərəfinə, belə adlanıb. Bəli, bu həqiqətən də doğrudur. Onun sarayında aşbazı biraz vəzifəsini artırmaq fikrində olub. Bəli, görüb ki, vəziyyəti yaxşı deyil. Və sadə üzərində... pizza olub. Necə? Sadə pizza olub. Sadə pizza olub və üzərində İtaliyanın bayrağını əks etdirib. Yaşıl reyhandan istifadə edib, ağ mozzarella pendirdən istifadə edib, qırmızı pomidordan istifadə edib, sosdan istifadə edib və bu onun çox xoşuna gəlib şahzadənin. Ona elə Margarita adını da qoyub. Hə, bu işlər demək o vaxtdan var imiş. Birinci mərhələni keçdiniz, gəldik əsas pullu mərhələyə. Allah eləsin. Dünən 100 manat qazanıldı. Allah eləsin, bugün də qazanılsın. Elə bu ayın xatirinə. Və deyin gör, dünən qazanan xanımın adı yadımda deyil, amma əhsən ki... Dünən Lalə xanım. Lalə xanım, hə. Maşallah yadınızdadır ya, İradə xanım. Hər gün sizi həm izləyirəm, həm də qulaq asıram. Əhsən, o zaman deyin görək, hansı rəqəm olsun bugün? Dünən oğlumun ad günü idi, bugün də Kərim bəyin. 7 rəqəmi Kərim bəyin ad günüdür. Bilmirəm, dəqiq. Kərim bəy kömək eləsə şad olardım. Sən kömək, mən də sənə kömək istəyirəm. Hansı məzləhət bilirsən? Mən deyərdim ki, Kərim bəyin az günü elə qoy 7 tarixində qalıb. Onu rəqəmə bura qatmayın. Hə, onda 6 necədir? 6? 6-nı da qatmayın. Onda başqa şey seçin. 6 ilə 7-dən vazgeçin. Bu da axırıncı şans sizə. Aha. Axırıncı sıralardan ola bilər. Axırıncı sıralardan? Bəli. Mən inansız baxmamışam arxasına. Həqiqətən baxmışam. Kömək eləsəz yaxşı olar, həqiqə gəlmişsən. Baxa bilmirəm də. İş arası, mən dediyiniz rəqəmi açıb, iki dəfə baxıb deyə bilərəm ki, açın, açmayın. Amma üçüncü də artıq deyə bilmirəm. Məsələn, 6 ilə 7-ni deyirəm ki, açmayın. Bugün Kərim, o var, bugün Kərim bəyin ad günüdür də, yəqin ki, ona icazə verər, siz biraz kömək eləsin. Kərim bəyin, valla xəbəri olsa deyərdim. O qədər geniş ürəkli insandı ki... Valla xəbərim yoxdur. Amma hələ elə gələn ki, uçsunlar, nə olar? Doğrudan xəbərim yox deyə. Bax, birini deyin də, İradə xanım, birini də deyin, baxaq. Baxdınız çünki çox azdır. Ağa Kərim usta, onda o balaca oğlunun günü 21 idi. Aha, açım. Bəlkə ona baxasınız. Açım 21-i. Baxın da, o məsləhətdir sizə açım. Açır ama. Məsləhətdir, açın. Məsləhətdir deyildi, amma açmalıydım artıq. Çünki iki dəfə köməkli yetmişdim, çox təəssüf, çox təəssüf. Ev yaxı, yenə də zənginizə gözləyirik, yenə də sizdən zəng gəlsin. Və narahat olmayın, bir gün məqlub olan növbəti gün yenə də zəng edə bilər. Əsas odur ki, məqlub olmayasınız. Kərim bəy, kimdir o insan? Bax, veriş başlayanda gördüm mən hansı musiqi ilə içəri daxılım. Bəli. Göhər Əsənzadə. Bəli. O əbəs yeri o musiqini oxumaq. Repertuarımda bilsə nə qədər musiqi var. Olmaz o musiqini oxumağım ad günüm günü. Mən Göhər Əsənzadəyə çox-çox dərin təşəkkür və minnətdar borcum var. Azərbaycan Respublikasında Allahıma qurban olma Allahdan sonra. Allah məni... Dünyaya xərq eləyib, tanıdan, sevdirən, amma əlimdən tutub şov biznesə gətirən, məni xalqa tanıdan, musiqilərini mənə ərmağan edən, bəxş edən və ona görə mən ad günüm günü onun musiqisi ilə başladım. Göhər xanım Əsənzadə Respublikanın əməkdar incəsənət xadimi, gözəl şəxsiyyət, sevdiyim insan, mənim ailəmin bir üzvü, yaxşı günümdə də, pis günümdə də yeganə insan olar ki, birinci ona ağız açaram. Birinci ona zəng edirəm, həmən. Bilirəm ki, o hamıdan vazgeçər, məndən vazgeçmək. Bütün sənət dünyası bir yana, mən bir yana. Onun dünyasında. Mən bunu gözlümlü deyə bilərəm. Ona görə ki, mən bilirəm ki, onun ürəyində hansı dərəcədəyim. Allah canını sağ eləsin. Amin. Allah ömür versin. Allah hər zaman üzünü gülər etsin. Mən çox-çox xahiş edirəm. Redaktorumuz da əlaqə saxlamağa çalışacaq. Gövhər xanımla canlı-canlı bir bağlantı yaradaq. Çox istəyərdim. Çünki bugün, məhz belə bir təqdimatdan sonra, çünki bugünkü gündə, Kərim bəy deyir ki, mənim üçün özəl gündür, amma mənim üçün özəl bir adam, o da Gövhər xanımdır. Gövhər xanımla əlaqə saxlayaq.
onun səsini bugün eşitmək mənə elə gəlir ki, tam olaraq yerinə düşər. Çox, çox, çox. Və Kerim, mən sizi təqdim etdiyim zaman dedim ki, 2008-ci ildə mən onu toyların ən yaxşı toylarda, ən belə oynaq toylarda görmüşəm. Həqiqətən 2008-də ondan qabaq yəqin ki. Bəli. Mən sənətə gəlmişim 2003-dən. Sənətə başlamışam. 2003-dən Kim Bir Günahkar mahnısıyla birinci mahnım olub. Sonra Can Bakı falan və çıxdıq bu sferaya. Amma Göhər Həsənzadə ilə 2005-2006-cı illərdən başladıq bir yerdə çalışmağa. Birinci mahnım oyuna Sorma mahnısı olmuşdu. Çox uğurlu bir mahnı oldu. Çox mənə uğur gətirən mahnı oldu. İkinci mahnımız Oyuncağın Həmsənin oldu. Üçüncü mahnımız Flora Kərimova ilə olan duetimiz oldu. Və sevinirəm ki, düz 20 ildir şov biznesdə. 2023-də 20 ilim tamam oldu. Aynen. Özdə, deyim də, yay ayları idi. Mən başlayanda, hələ bu tərə yay ayında. Hələ yay aylarında da klipimi çəkmişdim, təqdim eləmişdim. O vaxt bir dənə klip yeri var idisə, o da Space kanalı var idi. Hı-hı. Space kanalında bir dənə klip gedirsə orada gedirdi. Başqa heç bir kanallarda klip saati yox idi. O vaxtı, yəni o klip saatına düşmək, orada sənin klipin getməyi, yəni bir prestij idi, bir sambal idi. Yəni Azərbaycanda bir dənə kanal gedirdi, o da orada gedirdi. Yəni başqa yerdə klip saati yox idi. Siz fikirləşin ki, mənim klipim orada ilk dəfə gedəndə mənim bütün bədənim əzirdi. O qədər həyəcanlı idim. Elə bildim ki, bir dəfə klipim getsə bütün dünya məni tanıdı. O vaxt başlayırdım. Nə bilim, bütün dünya məni tanıdı, mən ulduzam, nə bilim, nə, nə. O hisslər, o həvəs, sənətə təzə başlamaq o həvəsi, o sevgi, nə bilim, ay Allah, indi o əziyyət. Hər zaman baba belə uğurlu olacaqsınız, buna əminəm. Çünki sizdə böyük sənətkarların xeyir duası var. Bəli. O böyük sənətkarlardan danışacaq. Gövhər xanımla əlaqə saxlamağa çalışırıq. Kərim Abbasovun yepyeni bir klipi var ki, o özəl, ekskluziv birazdan mətbəxin ağasında yayımlanacaq. Qısa reklam arası var. Reklam arasından sonra biz yenə də burada olacağıq. Və Kərim Abbasovla birlikdə. Dost çörəyi tən yarıdan bölməsək, dəyərini
Adını bilmesem dostluğun, dostluğun. Seven dostu incitmeye. Dostlar varsa ömür hayattır. Dostlar varsa ömür hayattır. Dostlar varsa ömür hayattır. Dostlar varsa ömür hayattır. Dostlar varsa ömür. Hakikaten ömür hayattır. Allah var olsun dostları korusun. Allah merdimazar dostları, şeytan üzü dostları bizden uzak eylesin. Amin, amin. Ama yaxşı dostlar doğrudan da hamımızın ihtiyacı var. Çok güzel mahnıdı bu. Can teşekkür ederim. Düzünü desem biraz da tövbətli bu mahnı. Hakikaten çünkü elə dostlarımız var ki o dostlar artık dünyasında değişirler. Elə dostlar var ki bizden çok uzaqdılar. Ama bak bu yumruq dostlar olması, var. Bu birlik olması... Bu dost həmrəyliyinin olması her zaman önəmlidir. Her zaman mütləqdir. Var olun. Kerim Abbasov bu kimisi qonağımız deyilsiniz. Doğum günündə. Eksklusiv olarak sənin efirində bunu... Klipi de güzeldi ya. Klipi təqdim elədim. Çok qəşəng. Yay abu havası. Və mən səmimi bir. Dərin təşəkkürümü bildirirəm bu musiqini bəstələyən, sözlərini yazan böyük bir, mənim üçün və Azərbaycan xalqı üçün doğrudan da böyük bir sənətkardır. Baxmayaraq gəncdir, cavandır, amma sənətkardır o. Doğrudan böyük sənətkardır. Nəslə əcabəti musiqiçidir onun. Mən sənə dərin təşəkkürümü bildirirəm, Ramal Israfilov. Oo. Sənə çox-çox təşəkkürümü bildirirəm ki, mənim doğum günümə belə bir gözəl musiqini hədiyə elədin. 20 illik dostluğumuza görə etdiyim bu təbrik mahnısı, mahnı təbriki mənim üçün doğrudan əvəz olunmaz bir hədiyə oldu. Təşəkkürümü bildirəm bir daha, ey sənətkar, yaxşı ki varsan, sənin doğrudan da musiqilərin, sənin oxuduğun ifalar hamısı bir əsərdir. Və Azərbaycanın doğrudan dəyərli sənətkarsan, Allah səni qorusun. Allah canı sağlığı versin. Ramal bəy, biz də burada salamlayırıq. Eşq olsun, bir gün inşallah sizi də gözləyirəm burada. Və bizim üçün də həqiqətən çox xoş olar, sizi də burada görmək, bizim mətbəxtə görmək. Və çox əla mahnıdır. Mən baxı, elə də qulaq asıram. Dost elədir ki, elə dost var ki, aranda heç nə olmadan küsürlük olur, incəlik olur. Bilmirsən nəyə görə incəlik oldu, amma bir müddət keçəndən sonra görürsən ki, o dostun yerinə heç kəs vermir. O dost elə dostdur, illərin dostu olmalıdır. Bəli. Və o dost ki, hər zaman sənə dəstək olmalıdır, dayaq olmalıdır. Kərim bəy verilişin birinci hissəsində elə bir dostdan danışdı. O dost həm ona doğum oldu, həm ona yaxın oldu. Bu sənətdə ona dayaq oldu və... Kərimi xəlq elədi, sənət dünyasında Kərimi xəlq elədi. Kərimi tanıtdı, Kərimi mahnılarıyla sevdirdi, Kərimin əlini çörəyə çatdırdı. Çox gözəl. Kərimi elə bir profesional səhnələrə çıxartdı ki, ora mənəm deyən xalq artistləri çıxa bilmədi. Amma Kərim o səhnələri çıxdı. Kərim elə bir səhnələr gördü ki, o insanın sayəsində. Kərim bugünkü gündə oturub burada, yəni deyirəm, göydə Allah, yerdə həmin o xanım. Və o xanım, bəli, o aristokrat, çox örmət, dəsir Azərbaycan xanımı olan Respublikanın əməkdar artisti Gövhər xanım Həsənzadə hal-hazırda telefon bağlantısındadır. Gövhər xanım, xoş eşitdik sizi. Salam. Salam, aleykum, gözəl insan. Çox, yenə də deyirəm, çox doğma səslər, çox doğma insanlar. Yəni, mən valla hər dəfə bu sözləri deyəndə həm kövrəlirəm, həm də ki, illəri bir belə gözəl bir xatirəni ekskursiya edirəm və çox fərəh hissi duyuram ki, Allahım, bizim əziyyətimiz hədərə getmədi. Bax, bu günləri xalqımızın sevimlisi, maşallah, hər zaman yüksək əhval-ruhiyyəli,
gözəl bir sənət adamı Azərbaycan xalqının qulluğundadır və burada da bizim əziyyətimiz olub. Əzizim, hamınızı salamlayıram. Kərim, çox sağ ol, əzizim. Sən var ol. Sən var ol ki, yəni mənim bir sözümü işə eləmədən, mənə güvənərək bu səhnəyə addım atanda özün demişsən. Göydə Allah, yerdə bir ana, sənətdəki ana kimi mənə güvəndin, məni seçdin. Çox sağ ol ki, sən bir çox mənim əziyyətimi çəkərək sonrasında bəhrəsini görmədiklərimdən olmadın. Şükür ki, sən qalxdıqca qalxdın, öyrəndikcə öyrəndin. Bugünləri çox gözəl mahnılar ifa edirsən. Və necə ki, mənə söz verdin ki, Göyaxan, valla görəcəksiniz, mən sizin ümidlərinizi doğruldacam dedin. Bax, bugün sən mənim ümidlərimi artıqlaması ilə doğruldursan və hər dəfə deyəcəm, bizim hər birimiz Azərbaycanımıza, xalqımıza qulluq edirik. Hər zaman Azərbaycan mahnılarını ifa edən və xalqımıza hər zaman qulluğunda duran sənətkarlar və onların da içərisində, bax, bu gənc Kərimi mən bağrıma basıram, ötürəm. Ömrün uzun olsun. Canım, günün xoş olsun. Hər zaman sevimli o. Üzümüzü ağ elə və məni də yaddan çıxartma, davamı gəlsin. Mənim mahnılarımı da sevdir. Öpürəm canım. Var olun, zənginizi cavablandırdığınız üçün, var olun, xoş sözləriniz üçün. Hər zaman kimisə ad günü olanda, doğum günü olanda birinci anasını təbrik edirik. Bu sənətdə də analıq etdiyiniz üçün elə sizi təbrik edirik, Gövhər xanım. Var olun, səhnədən səsiniz, bəstələriniz heç zaman əksik olmasın. Telefon bağlantısında Respublikanın əməkdar artisti Gövhər xanım Həzənzadə idi. Təşəkkürlər bir daha. Dostlarımızda məlumat verim. Ondan sonra Kərim bəyin rəyi doldu bilirəm bugün. Amma böyük sənətkarlar var. O sənətkarlardan danışacaq. O sənətkarlar ki, Kərim bəy onlardan çox bəhrələnib. Kərim Abbasov, gözəl bir doğum günündə, bizimlədir, buradadır. Və burada fikirlərin bir çoxu ona təsir edir. Bir çoxu ona, bir çoxları onları təsirləndirir daha da. Amma məhz bugündə Kərim Abbasov özü-özünə nə arz etmək istəyir? Ən əsas məsələ. Adaşım, mən ürəyim, yəni bir dənə sənə söz deyim, yəni əvvəl deyirdim ki, əşi bir olur bundan qabaqda, deyirdim ki, pul olsa hər şey olacaq. Əvvəl bunu düşünürdüm. Deyirdim, Allah mənə ancaq ruzu versin. Evdən deyirdilər ki, niyə də ruzu? Deyirəm ki, pul olanda adamın həyatı da gözəl olur, hər şey düzələcək. Amma sonra baxdım ki, bizim, mənim elə bir əzizim pulu ola ola, gözümün qabağında yəni, pulu ola ola, amma canını qutara bilmədi. Var dövləti ola ola, dünyasını dəyişdi. Ondan sonra mən beynim, fikirlərim tam dəyişdi dəyərdi. Dedim, ay Allah, sənə qurban olun, mənə birinci növbədə can sağlığı. Başqa işdən. Qalanlarını özümüz qazanacaq. Ruzu, bərəkət, işləyəcəksən, çalışacaqsan, bunlar hamısı gələcək. Hamısı öz yolunda gələcək, amma dişin ağrıyanda canın orada olur. Bir dənə acizə dişin ağrıyanda sənin canın orada olur. Qalırsan beynin qarışır, dərman dalacaqsan. Acizəyə bir dənə diş ağrısı deyə baş keçmiş şeydir. Onda başa düşürsən ki, nə gecə vaxtı bir dənə həkim tapa bilmirsən. Gözləyirsən ki, səhər açılsın, pul da aman kömək eləmir ha. Dərman atırsan ki, bir damca ağrısı diyansın. Görsünüz, bir ara dərman da kömək eləmir. Və ona görə Allahdan birinci növbədə can sağlığı, bir də ömrüm biraz uzun eləsin. Amin. Balamın xeyir işini amin. Görmək istəyirəm. Amin. Nəvəm görmək istəyirəm. Amin. Belə də biraz yaşamaq istəyirəm də. Biz də sizi hər zaman bax belə gümrah, yaraşıqlı, hər zaman özünə baxımlı bəylərdən görmək istəyirik. Var olun amin. Hər zaman. Bugünkü gündə bizimlə olduğunuz üçün zənglərimiz hədsiz çox idi. Redaktorumuz deyir ki, hələ axırıncı dəfə bu qədər zəngin nə vaxt gəldiyini mən görməmişəm. Hər birinizə təşəkkür edirəm. Vallahi inciməyin bizdən. Qoşa bilmədiyi efirə sizi. Niyə görə? Çünki vaxt baxımından, vaxtımız məhduddur. Biz böyük sənətkarlarla da danışmaq istəyirik. Təəssüf ki, vaxtımız ona da çatmadı. Allah canını sağ eləsin. Nisa xanım, Nisa Qasım olan burada salamlayırıq. Çünki böyük əməyi olmuş bir insan üstünüzdə. Allah qəni qəni rəhmət etsin Məhəmməd Bağır Bağırzadəni. Böyük-böyük sənətkarların əməyi olub, o da özünü göstərir. Bəli. Və burada kökdəki bağlılıq da var, o da özünü göstərir. Var olun hər zaman, bizi izlədiyiniz üçün təşəkkürlər. Sonda, doğum günündə elə bizim üçün ifa edir Kərim Abbasov. Kəndimiz, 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 kəndimiz.
biz kendimiz. Ne güzeldi ne gençeydi kendimiz. Saz götürüp dastan yazıp hüsnüne.